Başlayın, boşaldı. Tez ol, tez ol. Yumurtası ters gelmiş tavuk kimi ne vurnuxursan? Bunların suvaççılığı edirsiniz. O ki alim adamdır, doktordur. Az demiş, özgə atına minen tez düşer. Bura benim ambarımdır. Tez ol, boşal. Sizin yola düşmenize tedarik görmüş. Size kim dedi ki ben gedirəm? Nece? Meğersiz gitmek istemirsiniz. Yok bir oğlum, ben hiç geçmək birində olmamışam. İclasdaki o havurdan sonra yine de kalırsınız. Bəli, qalıram. Sizde şirrek var. Sen devam getirmediniz doktor. Xeyr ola, gedirsiniz. Mənə də gəlir ki, davam gətirməyən sizin adamlardır. Onlar mənim şeylərimi tibb məntəqəsindən bayratıblar. Bunu kim vereyim sen? Ne? Ben yok. Hiç o şeylere elimi de vurmamışım. Çamadanı bayra çıkaran Gülbahar'dır. Oy! Külbaşı var. Sen özün demedin ki doktorun çamadanını getir. Hele öz de değildi ki Serdarov tapşırıp. Bir dakika dayanın, sizinle söhbətim var. Benim dedikodudan hiç hoşum gelmez. İsterim ki hamı birbirine mehriban olsun, yaxşı dolansın, hərə öz işiyle meşgul olsun. Size de bunu məsləhət görürəm, doktor. Axı ben size demiştim ki özgeye kuyu qazmayın. Görürsünüz ki, hiç yaxşı düşmedi. Düzü mən elə bilirdim ki sizi ancaq Gülpərli gözal tələbisiniz. Amma azı alım, sizinki ürəyiniz lap eşki dəryasıymış. Ne demək istəyirsiniz Serdarov? Belki elə doğrudan da sizin buradan çıxıb getməniz məsləhətdir. Malicənizdən bir şey çıxmır. Üstəlik də bu dedikodular. Qayıdın, gedin Bakıya. Bəs qalsam ne olar? Məsər var. Deyərlər ki, zərərin yarısından qayıtmaq da bir qazançdır. Başka bir məsələ də var. Qorxan gözə çöp düşər. Hə? Bəli. Neynək? Aydın. Hı? Eldar verdi. Ha? Deməli belə. Doktor! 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 Doktor ölür doktor! İşitirsiniz mi doktor? Kömək edin doktor, o ölür! Ne olur? Kim ölür? Celal mühendis! Uşunu itirip, od içinde yanır, kömək edin doktor! Axı niye dayanmışsınız, yalvarıram size gidək! Onu xilas etmək lazımdır! Tez olun doktor, kömək edin, gedək! Gedək. Doktor geldi. Allah sana. Necədir? Bu qaş geliyor. Axı nədən? Nəbzi çox zəif, görünür ürəyi xəstədir. O heç ürəyindən şikayət eləməz. Kişi xaylağıdır da. Biz öz azar-bezarımızdan danışmağa xoşlamarıq. Burada validemka var. Saat gətirim. Axı yazıq o tutub yanır. Gördü üstəlik onu gündə vurub. Bəlkə də ürək keçməsi var. Bu cəbhədə olubmu? Hə? Hə, deyəsən olub. Belədir də. Bu çıxalı antuzyadır. Heç zərər yoxdur. Çox belələrini sağaltmışam. O bu yaxınlarda titrədib qızdırmayıb ki. Elə dünən də qızdırmışdı. Yaramaz. Necə? Yaramaz. Adam mənə? Xəstə koma halındadır. Koma. Adam mənə koma. Canım, kişi ölür, siz də höcətləşməyə vaxt tapmışsınız. Bəlkə püşk ataq. Görək xəstəni hansımız müalicə eləyək. Bir dəqiqə bura gəlin. Hər necə olsa mən məsləhət görməzdim ki, siz bu işə qarşısınız. Axı Cəlalla siz düşmən kimisiniz. Başına bir iş gəlsə, sizin üçün yaxşı düşünməz. Axı mən həkiməm. Mən onu bu hoqqabazın əlində qoya bilmərəm. Xəlil, kömək edin xəstəni tibb məntəqəsinə aparaq. Kömək edin uşaqlar. Canım xəstəni bu halda. Əl-ayağa dolaşma. Qaldır, yavaş. Ehtiyatla. Aha. Hamı buradan çıxsın. Neynək, gəlin. Heç eybi yoxdur. Birinin başını batırır, birini də o birinə el atıb. Ay Kemal, sözlərimi yaxşı yazın. Qapını örtün.
Sizə nə kömək lazımdır? Siz niye kaldınız? Mən hərdən bir Şəfqət bacısını əvəz edirəm. Şefkatli adama az okşayırsınız. Nə dediniz? İğneni kaynadın, ahırkın məğlulu verin. Başla. Şkaftadır. Yaxşı. Ay Cemal, siz ne gayrısın? Yoldaşınızın canını kime kızırsın? İğneni verin. Bu saat. Özünüzü ələ alın, doktor. Ne var ki? Rənginiz qaçıb. Halı korkuludur. Axı biz onun məsələsini iclasda qoymalıydıq. Əcəb şefkatli adamsınız. Bəs necə? Axı o Sovet yalısıdır. Kəndə gəlib, gərək hamıya nümunə olsun. Amma o dar gündə bizə kömək eləmək istəmədi. Biz sevirik. Yəqin siz benim de meselemi icrasa koymak istəyirdiniz, he? Deyirdim. Kafein verin. Baş üstə. Bir haber yok. Yəqin ki yazık keçinib. Ay cemaat, ne durmuşsunuz? Yazık keçinib. O alçak öz düşmənçiliğini elədi, Fağrı öldürdü. Öldürdü, öldürdü. Ona ne olur? Ne var? Çık git buradan, mani olma. Getmirəm, getmirəm. Koy kalsın. Veneye glukoza ile kinin vurmak lazımdır. Başlayalım. Baş üstə, doktor. Ben ona gösteririm. Nazirliğe yazacağım. Geç be canım. Moskva'ya yazacağım. Yaz bala yaz. Bura bak yoldaş Mürsel. Ne kadar ki başın salamettir buradan çık et. Yoksa pis olur. İştin? Halil, sen ne ayrısın? Axı sen partkom. Ne olsun ki partkomum? Partkomun eserleri yoktur. Terpen! Niye dinmirsən? Görmürsən? Mən elə gözləyirəm.